Yevlax rayonunun Havarlı kənd sakini, bir neçə gün öncə itkin düşən 1991-ci il təvəllüdlü Mahmudov Ramin Elxan oğlunun meyiti tapılıb. Assabakom xəbər verir ki, onun meyiti Mincəçevir şəhəri 20 Yanvar küçəsində yerləşən transformatorun içərisində yanmış vəziyyətdə aşkarlanıb. Meyit tibbi ekspertizaya aparılıb. Qeyd edək ki, Ramin Mahmudovun valideynləri bir neçə gün öncə övladlarının itkin düşməsi barədə Yevlax rayon polis şöbəsində müraciət etmişdilər. Onun əqli cəhətdən qüsurlu olduğu bildirilib.